sevgililər görüşəndə. Görüşəndə baxışlarım axışlar, baxışlar, sevən ürəklərimi danışar, danışar. O qara gözlərinin qəmzəsi yandırdı məni. O qara gözlərinin qəmzəsi yandırdı məni, o gül yanaqlarının səsi yandırdı məni. Bu və bir sıra mahnılarla insanların ürəyində taxt qurmağı bacaran Nadir Bayramlı 1995-ci ildən oxuduğu mahnılara ekran həyatı verərək tamaşaçıların sevilmisi olmağı bacardı. Uşaqlığını istədiyi kimi yaşaya bilməyən sənətçinin arzuları çox olub. Uşaq yaşlarında edə bilmədiklərini bu gün etməkdən çəkinməyən Bayramlı, sən demə, cizgi filmlərini belə izləməyə zaman tapır. Yəqin ki, bu addımınıza studiyamızda bir fikir alarıq sizdən. Kübarlığı ilə seçilənlərdən olan Bayramlı bəzən küskün, bəzən isə istəkli olur. İstəkli olduğu zamanlarda ağla gəlməz addımlar atan sənətçi bir zamanlar Türkiyə şou biznesinə qatılmaq belə istəyib. Alam, alam, ani, alım yamani. Hətta bunun üçün şəxsi avtomobilini belə dəyər-dəyməzinə satıb istədiyi verilişə çıxıb. Sənət üçün əlindən gələni əsirgəməyən Bayramlının kasetləri çox satılırdı. Zəhmətkeşliyi ilə çox fərqlənirdi sənətçi. Musiqiçi ailəsində dünyaya göz açan Bayramlı hələ 12-13 yaşı olanda ailəsinin maddi durumdan əziyyət çəkdiyi vaxtlarda atası ilə birlikdə məclislərə gedərək nağarada ifa edirmiş. Atasının isə ən böyük arzusu Nadir Bayramlını səhnələrdə görmək olub. Amma o günləri görə bilmədi. Atası ailədə yaşanan sıxıntılara dözə bilməyib 2000-ci ildə gözlərini əbədiyyən yumdu. O gündən bu günə Bayramlı özünə söz verdi ki, atasının bütün arzularını gerçəkləşdirəcək, sözünü də tutdu. Amma nədənsə Nadir Bayramlı son vaxtlar sənətdən sanki küsüb. Dəyərli Nadir Bayramlı, sizin bu sənətdə yeriniz bir başqadır. Siz bu sənətin bəzəyisiz. Hər daim səhnədə olun. Sevənlərinizi mahnılarınızla sevindirin. Bəli, süjetdə deyildiyi kimi siz bizim üçün dəyərlisiniz Nadir bəy. Çox sağ olun Yalçın, bu hazırladığınız video rolikə görə təşəkkür edirəm sizə. Bir anlığa sanki o günlərə qayıtdım. Bilirsiniz, bu çətinliklər bəzən insanı sıxsa da, incitsə də, amma həyata hazırlayır. Yəni, bu da var. Mən hesab edirəm ki, çəkdiyim o çətin günlər bugünkü günə gəlməyimdən bəzən mənə çox kömək oldu. Yəni, tək başına bəzən çox işləri qarşımda duran o çətin aşırımları tək başına özüm keçməyə məcbur olmuşam. Yəni, həyat bir imtahandır. Yəni, sınaqlar çox ola bilir, amma gərək biz də buna hazırlıqlı olaq. Heç nə asan əldə olunmur. Yenə deyirəm, çətinliklə əldə olunan nailiyyət şirin olur. Bu var. Bəzən elə bir halla insan qarşılaşa bilər ki, gözləmədiyi halda zəngin bir həyata düşə bilər. Bu var. Amma onun qədrini bilməz. Elə bilər ki, belə də ola bilər yəni. Yox, elə olmur. Bəzən uca yaradan bizi imtahan edir. Sıxıntı ilə ola bilir. Məsələn, Elmiri görürsən, evladı ilə imtahan edir. Bu da var. Amma gərək biz də buna hazırlıqlı olaq. Yenə deyirəm, olanlara şükür eləmək. Əsas odur ki, xalq sizi sevir. Mən Allahıma bağlı insanam. Allahın verdiyi ömrü çalışıram, mənalı yaşayayım. Allaha həmd olsun, şükürlər olsun ki, neçə illərdir mən həm də ibadətdəyəm. Allah qəbul Və bundan sonra sanki həyatı indi yaşayırmış kimi hiss edirəm ki, nə yaxşı ki, mən Allahımı sevdim, Allahıma döndüm. Allah sizə qorusun Nadir bəy. Yaxşı ki, bu sənətdə siz də varsınız.